Hələ keçən əsrdə perspektivli struktur kimi qiymətləndiriləsə də, ancaq ərazidə qazıntı kəşfiyyat işlərini həyata keçirən digər xarici şirkət Qarabağ yatağının iqtisadi cəhətdən səmərəli olmadığı qərarına gəlib geri dönmüşdülər. Ancaq təxminən 30 il sonra Socar və Norveçin Equinor şirkəti Xəzər dənizinin Azərbaycan sektorunda Bakıdan 120 km şərqdə, açıq dənizdə yerləşən Qarabağ yatağının kəşf olunduğunu təsdiq edib və bu qənaətə gəlinib ki, yataqda həqiqətən neft ehtiyatları kifayət qədərdir və burdakı təbii sərvətin çıxarılması Azərbaycana böyük mənfəət gətirəcək. Xoş bir xəbərdir bu günlərdə və ümid edirik ki, bunun kimi xəbərlər sokaq tərəfindən də xalqımız üçün davamlı olacaqdır. Yatağın yataqda dediyim kimi platformanın bu il ərzində quraşdırılmasına başlanacaq. Və daha sonra orada ümumilikdə 11 quyu qazılacaqdır. 6-sı -si neft quyusu, 3-ü su -si vurma quyusu və 2-si qaz quyusudur ki, nəzərə düşülür. Orada müəyyən qədər qaz ehtiyatları da var və ilk, ilk illərdə bu qaz ə, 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 hasilatımıza da və qazın ixracına da yaxşı təkan verə bilər. Hazırda Xəzər dənizində Aypara, Danulduzu, Əşrəfi kimi perspektivli sahələrdə kəşfiyyat işləri aparılır. Bütün bunlarsa Azərbaycanın hələ kəşf olunmamış yataqlarının kifayət qədər olmasının göstəricisidir. Azərbaycanın beləliklə bir çox yeni perspektiv sahələri və yataqları var. Onların bəzilərinə ötən dövrdə baxılıb, məsələn 90-cı illərdə, 2000-ci illərdə onlara baxılıb, lakin müəyyən səbəblərdən o dövrdə şirkətlər onların işlənməsinə qərar verməmişlər. Bəlkə texniki şərait, məsələn, o dövrdə o qədər də inkişaf etməmişdi, lakin bu gün artıq biz görürük ki, həmin yataqlara və perspektiv sahələri şirkətlər qayıdırlar, onların marağına səbəb olur və istisna deyil ki, gələcək yaxın illərdə az Azərbaycanda bəzi başqa perspektiv sahələr, məsələn, Naftçivan və digərləri, bunlar başqa şirkətlər tərəfindən Socarla birlikdə işlənə bilər. Socar Qaraqabğ və Eqoener şirkətləri 2018-ci ildə imzalanan müqaviləyə əsasən yatağın gəlirlərində eyni paya sahibdirlər. Bilur Əməkaylı Zaur Haciyev, Baku TV